Ben Free Fire edeceğim sizden. Yarıda kalmıştı olabilir. Yoksa yok yok. Tezden seçirim bu videonu ben. Sizin için. MA 41 zat var. Açırım bunları hamsini. Kanala abone olup like atmayı unutmayın. Bildirimlerimi de açın istəyirsinizsə. Desem yalan olar ki. Bir dənə adam. Özü də bir madam. Bir nələr var. Bir dənə şey yazdırır yazın da. Alabağı yoxdur axı adamı. Bölgeye ineceğim. Görüm burada da ne var yoksa kalkacağım pike. Pike kalkacağım indi. Uşaqlar belki de birinci yerde tuttum. Kanala abone olup like atın. Bildirimlerimi de açın. Yorum da yazın. İsteyirsinizsə. Kim bu videoya bakıbsa videoya like atsın. Yani beğenme tuşuna basma. Hayda. Yaxşı bir şeyler tapa bilmedim burada mən. Kar 98. Hayda yaxşı da. AK var. Götürmeyeceğim. Məncə en yaxşısı. Ya MA 11. Yox, istediğim şeyler yoxdur burada. Famas var. Uşaqlar, altdan siz yazmalısınız. Yazın ki, mən necə Free Fire oynayıram? Yaxşı, pis. Belə yazın. Deyəsən mən ən qıraqlarda yox yox. Ortadayım mən. Ortalıq bölgədəyim. Onun getməyəcəm heç yerə. Pikə də getmək istəmirəm heç. Adamlar öldürəcək orada. Görüm öləcəm. Buradan vururum. Düz buradan. Eh, partladı. Can kar 98-də nişan alım hər yerə. Vallahi heç kim yox. Krustasiyada güvənli bölgə keçiriləcək. Orada. Buzum da var, bir dənə işlədə bilərəm. Sıxlıqda qalsam. Hələ ki, yaxın vuran silahımız yoxdur. MP40. Bir dənə MP40 yox deyə. Bak ki, güvənli bölgə. Harada küsülərək. Hər yer bilinməyib.
Drop attılar ya. Deyim götürüyorum. Yoksa götürmeyeyim. Yoksa ne inirəm. Adam silahının sesi geldi. Şoklar ola bilər, biraz sıxıcı oynayıram. 10 saatdır buradayıq. Burada bir araba var, siz gedək onunla. Burada şu arabaya bir baxaq. Yox, istəməz.